Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Fədalə Kərim mərkəzində, təzə bazara yaxın bir yerdə 15 mərtəbəli binanın 15-ci mərtəbəsində gördüyünüz kimi 2 ədəd lifti olan, axırıncı mərtəbəyə kimi lifti çıxan bir mənzil təqdim edəcəm sizlərə. Mənzilə daxil olmuşuq. Mansart tipli mənzildir, kupça var, yəni kupçası əlindədir. İpoteka çəhizi olan müştərilər bu mənzil əlində edə bilər. Dəhlizi genişdir. Parketli döşəmə. Qaydıroption burada yer saxlanılıb, böyük bir dəhliz hissəsi var. Bir otağa iki otağa çevrilmiş bir mənzildir. Yaşayışlı binadır, tanınmış binadır. Binanın altında özünə ayrıca 1500 maşın da dayanacağı da var. Yaxınında orta, orta məktəb, Heydər Əliyev adına park var. Şəhərə gedən marşrutlar var. Hamam otağı göstərsəmiz tam təmin. Təbii su və yaşayış olubilibdi. Bizim burada göstərəcəyəm sizlərə yataq otağıdır bunu təqdim edirəm. Qazı var. Hal-hazırda qazlı mənzildir. Parketdir. Təmiri gözəldir, səliqəlidir. Kombi xətləri hər biri ayrı-ayrılıqda otaqlara çəkilib. Ceyranbatan son varına baxır. Qarşısında kəsəcək bir bina yoxdur. Açıq eyvandır. Burda bizdə qaz sayğacıdır. Kombi bura quraşdırılacaq. Yenə mənzil bu qaydada verilir. Kombini eyvalan şəxs özü алып quraşdıracaq və keçib evin içində digər otaqlara göstərirəm. Belə bir yataq otağına baxdıq. Keçirəm sizlərə qonaq otağı ilə mətbəxi, studiya formatında olan hissəsini də göstərəcəm. Belə bir qonaq otağı ilə mətbəx studiyadır. 58 kvadratlıq bir mənzildir. Bir otağlıq, iki otağa düzəldilib mərtəbə. 15-in 15-i. Lift 15-ci mərtəbəyə kimi qalxır. Video növbəsində özünüz də şahid oldunuz. Və burada da belə bir mətbəx üçün yer nəzərdə tutulub. Bir dənə mansat olması bu hissədə bilinir. Mətbəx üçün burada da yer var. Mebel üçün bu hissədə də yeri var. Kombi xətti var. Özünə arıza pəncərəsi var. Yerləşməsi mükəmməl. Qiymətimiz 76.000 manata təklif olunur. Endirim olacaq evə baxdıqdan sonra Belə mənzilə sayılar məhdud olur, balaca ölçülü olan kvadratlar çox az sayda olur, qaçaqmalana dəyməz. Instagram və YouTube kanalımıza da abunə olmağı unutmayın.